Bakının Səbail rayonunun Nizami küçəsində yeni çəkilmiş qaz xəttinin şəbəkəyə qoşulması məqsədi ilə sabah saat 10:00-dan etibarən qaz təchizatının dayandırılması planlaşdırılır. Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyinin məlumatına görə, qaz təchizatı dayandırılan müddətdə Səbail rayonunun Nizami, Dilarə Əliyeva, Şəmsi Bədəlbəyli 28 may küçələrinin və Azadlıq prospektinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.